Ümumiyyətlə qeyd eləsək ki, yəni Fransanın vasitəçiliyini biz artıq aradan qaldırmış olduq. Qalır bircə Avropa İttifaqının vasitəçiliyi və təbii ki Rusiya. Azərbaycan tərəfi Rusiyanın vasitəçiliyini xüsusilə qeyd elədi. Azərbaycan prezidenti xüsusi vurğuladı ki, müəyyən məsələlərin nail olmaqda Rusiyanın vasitəçiliyi ilə əldə olunub bir sıra məsələlər. Və təbii ki Avropa İttifaqının vasitəçiliyi. Ancaq digər tərəfdən biz bir məqamı nəzərdə tutsaq, Avropa İttifaqı bura mülkün missiya göndərir. Ermənistan tərəfində bu, Azərbaycan təbii ki öz tərəfində razı olmadı buna. Ermənistan tərəfində mülkün missiya göndərir və mülkün missiyanın gəlişi bəzi məsələləri Ermənistan daxilində dəyişəcək. Və siz də qeyd etdiyiniz kimi Ermənistanın daxilində bəzi qarşıdurmalar meydana gəlir son dövrlərdə. Ermənistanın daxili prosesləri növbəti sülh danışıqlarına necə təsir göstərəcək? Hər nə baş verir versin, əsas bizim üçün maraqlı olunan hissə ondan ibarətdir ki, Ermənistan Azərbaycanla sülh danışıqlarına otursun. İndiki halda düzdür, Ermənistan müxalifəti də, hətta ordu daxilində Paşinyana müxalif olan qüvvələr də bu prosesi ləngitməyə çalışır. Baxın, burada belə bir məsələ var. Bugünləri Ermənistan üzərində Rusiya və Qərb arasında geosiyasi və geostrateji savaş gedir. Sözün əsl mənasında. Həm ordu daxilində bu proses gedir, həm mülkü sivil hökumət daxilində gedir, həm də cəmiyyət daxilində gedir. Yəni, artıq Ermənistan cəmiyyətinin özü belə parçalanmış bir vəziyyətdədir. Bir qism, cəmiyyətin bir qismi Qərblə münasibətlərin yaxşı olmağını burada bir qaranlıq məqam da ondan ibarətdir ki, bugünlərin məsələn Ermənistan hakimiyyəti istəsə ki, Qərblə birlikdə, yəni Brüsselin vasitəsilə oturub danışıqlar aparsın Azərbaycanla, mütləq Rusiya tərəfindən bir maneə yaradılacaq və bu danışıqlar prosesi pozulacaq. Əgər istəsə ki, Rusiya ilə münasibətlər yəni kontekstində bu müzakirə olunsun, yəni Rusiyanın vasitəsilə, o zaman Qərbdən bu problem çıxacaq ortaya. Yəni əslində Ermənistan hakimiyyəti indiki halda Azərbaycanla danışıqlar aparmamışdan öncə birinci kompromisi tapmalıdır Rusiya və Qərb arasında. Yəni bu hər iki ölkə ilə balans yaradandan sonra, yəni hər iki tərəflə balans yaradandan sonra ondan sonra Azərbaycanla danışıqlar masasına oturub real nəticə əldə edə bilər. Əgər belə olmasa bu nə qədər də bir sülh prosesindən danışıq, hətta bir neçə müqavilə də imzalasaq onlarla sülh prosesi çərçivəsində inanın ki yenə də sərhəddə və yaxud da ki Azərbaycan Qarabağ bölgəsi və s. bölgələrdə bu və ya digər formada atəşkəsin pozulması halları qeydə alınacaq ki bu da əslində sülhün pozulması deməkdir. Yəni atəşkəsin pozulması həm də sülhün pozulması deməkdir. Yəni düşünürəm ki belə olan halda bizim üçün önəmli olan birinci Ermənistanı danışmasına oturdurmaqdır. Amma ondan da öncə Ermənistanın özü, yəni indiki hakimiyyəti öz daxilində cəmiyyəti buna mobilizasiya, yəni səfərbər eləməlidir. Birinci bunu öyrətməlidir ki, biz danışmasız oturmalıyıq. İkinci tərəfdən Qərb və Rusiya arasında balans yaratmalıdır. Bu balansı yaradandan sonra Ermənistanın mövcud hakimiyyəti bu və ya digər formada rahat şəkildə danışıqlar prosesini davam etdirə bilər. Amma bu iki hal baş verməsə, hesab edirəm ki, nəticə əldə edilməsi mümkün deyil. Çünki onsuz da istənilən bir danışıqlar prosesində uğursuz bir nəticə alacaq. Çünki tərəflər bu və digər formada özünə bağlı qüvvələr vasitəsilə danışıqlar prosesini, sülh prosesini pozacaqlar.